Bir müddət əvvəl səfir Fransaya geri çağırılmışdı və bir həftə sonra onun ölkəyə qayıtdığı elan olundu və sonra qısa müddət sonra da Laçına səfər etdi. Əslində, bütün bunlar Azərbaycan hakimiyyətinə bir mesajdır, Fransanın mesajıdır. Görünür ki, Fransa siyasi hakimiyyətində artıq 2020-ci ildən bu yana davam edən gərginləşmə, görünür, hər tərəfli müzakirə olunub və onlar nəyin yanlış olduğunu anlamağa başlayıblar. Mən belə düşünürüm. Çünki başqa cür səfirin Laçına getməsi, yəni baş tutmaya da bilərdi, getməyə də bilərdi, necə ki, indiyə kimi getməmişdi. Amma səfir Fransadan geri qayıdıb və bir-iki gün sonra Laçına səfir etməsi bir növ Azərbaycan siyasi hakimiyyətinə Fransanın mesajıdır və mesajın mənası da, mahiyyəti də ondan ibarət ki, yəni biz əməkdaşlıq etmək istəyirik. Hər halda mən belə başa düşmək istəyirəm bu səfəri. Çünki daha ondan bir neçə gün əvvəl və yaxud ola bilərlə həmin günlərdə Fransa Daxili İşlər Nazirinin bəyanatı, ki, yadınızdadırsa bəyanat belə səslənmişdi ki, Azərbaycan bizim daxili işlərimizə qarışır. Yeni Kalidoniyada baş verənləri biz istəyirik. Bu bəyanatdan sonra artıq Fransa siyasi hakimiyyətindən hər şey gözləmək olar. Ziddiyyətli addımlar da və yaxud dünənə qədər apardığı siyasəti 180 dərəcə əksini də nümayiş elətdirə bilər. Baxın, BMT Təhlükəsizlik Şurasının daimi üzvü olan bir ölkənin dövlət rəsmisi, Daxili İşlər Naziri bütün dünyaya bəyan edir ki, qoymayın, Azərbaycan bizi pis günə salıb, bizdə inqilab yaradıb. Yəni, bu qədər gülməli bir şey gözləmək olardı mı? Əlbəttə, yox. Məsələn, yenə deyirəm, o statusda olan ölkədən, onun ən yüksək rütbəli siyasi vəzifə daşıyan insanlarla belə bir bəyanatı gözləmək olmazdı. Ona görə, Laçına səfər onun yanında çox sadə bir jestdir. Amma münasibətlərdə U dönüşü bir təsəvvür yanaşır ki, mənə elə gəlir ki, Fransa hökuməti başa düşdü ki, İlham Əliyevin əhval ruhiyyəsində uyğun davranmağa məcburdurlar. Yəni, onların əvvəldən güya nəyisə diktə eləmək, nəyisə tələb eləmək kimi planları işləmədi və görürlər ki, işləmir. Hətta onlardan da əvvəl Amerika səfiri Şuşaya səfər etdi. Yəni, əslində, ola bilərmi, belə deyək, münasibətlərə çəki düzən verməkdən daha çox fikirləşirlər ki, bir halda ki, Amerika dünyanın bir nömrəli super gücü öz səfirini Şuşaya göndərdi. Yəni, onunla bağlı, yəni, əlaqələr, yoxsa onun da bir təsiri. Onlar ümumiyyətlə, elə belə də vərdiş eləyiblər. Amerikanın əhval ruhiyyəsi nədirsə, onlar izləyirlər Amerika siyasətini. Amerika nəyi istəyərdirsə, onlar çalışırlar o yolla getməyə. Bu bir tərəfdən. Digər tərəfdən artıq 4 il keçir ki, bu gərginlik, bu düşmənçilik heç bir fayda vermir. Əksinə, Fransanın özünə Darmanenin dediyi kimi zərər gətirir. Hətta ölkədə inqilab baş verir. Və inqilab gedişində, etirazlar gedişində Azərbaycan bayrağı qaldırılır. Yəni, bu əslində Fransa hakimiyyətinə tərs şillə deməkdir, belə baxanda. Azərbaycan kimi 4000 kilometr uzaqda Fransadan və ərazi cəhətdən də, əhali cəhətdə də Fransadan çox qat-qat kiçik olan bir ölkə Fransanın daxili işlərinə qarışır güya ki və Fransanın siyasətinə, yəni təsir etmək gücündədir. Bax, bu onları məcbur edir ki, onlar Azərbaycan rəhbərliyinin planlarına, maraqlarına uyğun öz siyasətlərini qursunlar. Bu, bir daha Azərbaycanın apardığı həm bölgədə, həm beynəlxalq səviyyədə apardığı siyasətin nə qədər rasional olduğunu göstərir. Məsələn, baxın, bütün rakurslardan baxdıqda son 4 ilin baş verən hadisələrinə bizdən qat-qat böyük və qat-qat güclü dövlətlərin də bizim problemə oxşar problemləri var. Məsələn, İsrail-Fələstin problemi və yaxud Şimali Kipr Türk Respublikası problemi. Bunun kimi problemlər dünyanın müxtəlif, Argentina, Böyük Britaniya problemi. Və bunlar 10 illərlə, hətta İsrail-Fələstin problemi artıq 1000 illərlə davam edir, amma həll oluna bilmir.
Amma Cənubi Qafqaz problemini də onlar elə məhz belə planlaşdırmışdılar ki, bu elə bir düyün bağlamışdılar ki, Qərb və Rusiya birlikdə. Fikirləşirdilər ki, Azərbaycan və Ermənistan heç vaxt bu düyünü aça bilməyəcək. Əbədi münaqişə etməli statusu. Amma Azərbaycan bunu açdı və bunu açıq da deyirdilər. Jirinovski vaxtı ilə öz çıxışlarında deyirdi ki, heç vaxt Qarabağ münaqişəsi həll olunmayacaq, bu həmişə belə qalacaq. Və o da əvvəlki tarixi münaqişələrin gedişinə baxaraq bunu problemi aydın izahını da verirdi və açıq şəkildə də deyilirdi. Amma bunu tək Azərbaycan öz problemini həll edə bildi. Və üstəlik hansı şəkildə sona qədər həll etdi. Və bundan sonra Fransanın artıq mənasız yerə, heç bir əhəmiyyəti olmadan, heç bir nəticə olmadan Ermənistanın körkürlərini dəstəkləməyin heç bir mənası qalmır. Və ona görə Fransa... Əslində ki, Ermənistan ehtiyacı varmı bugün aranı qarışdıran mövqə tutan Makronun bu mövqeyinə? Bunu Ermənistanda başa düşmək üçün zaman lazım idi. Və Paşinyanın bugünkü siyasəti onu göstərir ki, artıq Ermənistanda da başa düşürlər ki, nə Fransanın, nə Amerikanın, nə Rusiyanın köməyinə ehtiyac yoxdur. İlk növbədə biz dediyimiz kimi Azərbaycan və Türkiyə ilə münasibətləri normallaşdırmaq Ermənistanın taleyinə müsbət təsir göstərə bilər. Qalan bütün deyilənlər, göstərilən yollar, verilən təlimatlar bu münaqişəni uzatmaq və ya dondurmaq və ya heç olan həll olunmamasına çalışmaq. Və təcrübə də göstərdi ki, vasitəçi olmadan məsələnin həllinə daha rahat şəkildə nail olmaq.